чуть. А. На, в облаках. Не, не в облаках. Satılan mallar tək olaraq ucuz onlara satılsın. Bəli, bəli. Onlar narahat. Keçirdiyiniz layihələr, Çox gözəl. Nə gözəl. Satıldı. Əli uşaqların və valideynlərin köməyi ilə hazırlanmışdır. Bunun bir neçədir? Eyni zamanda bizim dostlarla birlikdə müxtəlif yeni bir riski 98-ci ildən dövlət qeydiyyatına götürülüb və dövlət qeydiyyatına götürüləndən sonra ədəbiyyat, mədəniyyət, kreativ sahələr üzrə müxtəlif layihələr həyata keçirdik. Partiya təşkilatlarımız Azərbaycan Respublikasının prezidenti yanında qeyd edirik. Ürək sözlərinizi bilmək istəyirik. Siz bayaqdan müxtəlif gəncə təşkilatlarına baxırsınız və fikirləriniz bizim üçün maraqlı olar. Buyurun. Bəli, mən bu günlərin ölkəmizdə keçirilən bu möhtəşəm sərgini ölkəmizin İdman və Gənclər Nazirliyinin təşkillədiyi gənclərin aktivləşdirilməsi, gənclərin intellektual səviyyəsinin yoxlanılması, bir hərfdə bir deyilən bir triboga deyilən bir şey var, həyəcan siqnalı. Bu da bizim İdman və Gənclər Nazirliyinin bir həyəcan siqnalıdır ki, ölkəmizdə gənclər nə işlə məşğul olur, ölkəmizin gəncliyi dövlətə hansı töhfəni verir və onların fəaliyyət istiqaməti nədir? Gözümüzün önündə 50-liyi olan uşaq və gənclərin idmana inteqrasiyası ictimai birliyi görün, nə möhtəşəm bir ictimai birlikdir ki, onlar 50-lərlə işləyir. Və eyni zamanda gəncliyə dəstək ictimai birliyi. Əlbəttə ki, gənclərimizin bu günlərin sosial vəziyyətindən asılı olaraq, olmayaraq müəyyən səmtə yönəlməsi, milli bəşəri dəyərlərdən, dövlətçilikdən uzaqlaşdırılması ölkəmiz üçün, ölkəmizdə olan ailələr üçün bir təhlükədir. Ona görə dövlət bütün imkanlarından istifadə edir, gözəl bir mühit yaradıb və bu mühitdə də biz gurur duyuruq ki, 100-100'ə yaxın təşkilatı özündə birləşdirən o cümlədən yeni yazarlar, sənətçilər qurumudur ki, bizim ENK-nın baş katibi Aydaqa Nəbulov, Respublikanın tanınmış ictimai xadimi, politoloq, mən deyərdim, kulturoloq yox, politoloq, ictimai siyasi xadim bu gün buranı təmsil edir və biz içəri daxil olanda mənim ilk tanış olduğum stand bizim Azərbaycanda Tələbə Gənclər Təşkilatının Azərbaycan Respublikasının ərazisi çərçivəsində olmuş dislokasiyanı gördüm. Yəni, baxın, gənclər qeyri-hökumət təşkilatı olaraq, gənclər təşkilatı olaraq öz xalqının milli bəşəri dəyərlərini təbliğ etmək üçün, öz dövlətini, dövlətçiliyini dünyada təbliğ etmək üçün
gözəl bir şəbəkə yaradıblar. Sizə sözüm qalsınlar. Mən də bu gün burada iştirak etdiyim və dəvət olunduğum üçün hər birinizə təşəkkür edirəm. Sərgidə və bu dəyərli işdə zəhməti keçən hər bir şəxsə həm özüm, həm də təşkilatımızın hər bir üzvü adından təşəkkür edirəm. Bildiyiniz kimi Dünya Azərbaycanlı Millət Mərkəzi İctimai Birliyinin sədri və rəhbəri hörmətli Çingiz Abdullayevin də fəaliyyəti birbaşa məhz kitab və yazarlıqla bağlıdır. Mən də zənn edirəm ki, belə sərgilərin bu gün və gələcəkdə ölkəmizdə daha da sıx, yəni təşkil olunmasında həm vacibliyi, həm də yeni nəsil üçün, gənc nəsil üçün maraq doğuran bəzi nüanslar var. Bir də tədbirdə iştirak etdiyim üçün və dəvət olunduğum üçün hər birinizə təşəkkür edirəm. Çox sağ olun, uğurlar arzu edirəm. Sərgilərdə iştirak edin, sizdən böyük xəyam daxil edin. Bugünkü sərgi o qədər gözəl, möhtəşəm bir sərgidir ki, yəni doğrudan da bildiyimiz kimi gənclər bizim gələcəyimizdir. Bu qədər gənclərə yol verilməsi, bu qədər gənclərin irəli çəkilməsi, belə gözəl layihələrin həyata keçirilməsi doğrudan da təqdirə layiqdir. Belə bir sərginin keçirildiyi üçün həmin bu keçirən qurumlara mən çox böyük təşəkkürümü bildirirəm ki, belə təşkilat, belə bu cür gözəl təşkilatçılıq eləyiblər. Bildiyiniz kimi sabahda ekologiyanın ətraf mühitlə bağlı bir sərgi olacaq, keçiriləcək. 2 gün, 3 gün orada sərgimiz olacaq bizim də. Belə bir doğrudan adamın ürəyi açılır. Aydıxan müəllim, mən sizə təşəkkür edirəm bizi bu dəvət elədiyiniz üçün. Gənclərlə biz qürur duyuruq, gənclərlə irəli getməyə çalışırıq. Nə qədər gənclərimiz bu cür gözəl layihələr həyata keçirsələr, bizim fəxrimizdir. Çox sağ olun, təşəkkür edirəm. Minnətdaram ki, belə bir gözəl sərgiyə bizləri dəvət edirsiniz. Aynur xanım da. Aynur xanım, buyurun, sizin fikirlərinizi bilmək istəyirik. Gənclər təşkilatları, ümumiyyətlə kitabla bağlı, intellektlə bağlı sərgilər nə qədər vacibdir? Mən görürəm, övladlarınızla birlikdə gəlmişsiniz. Buyurun. Təşəkkür edirəm. Mən elə gəlir ki, bu dəqiqə hava su kimi gənclərə lazımdır. Çünki bizim evlatlarımız ancaq bu şəkildə inkişaf eləyə bilərlər. Və mən bu günləri məhz ona görə evlatlarımla bura gəldim ki, bunları canlı şəkildə görsünlər. Görsünlər ki, Azərbaycanda, dövlətimizdə gənclər üçün nə qədər böyük işlər görür. Və onlar da öz növbəsində bunların işi nədir? Bu işi yəni oxuma, təhsilini artırmaq, üzərində işləmək, inkişaf eləmək. Onu Azərbaycanı qabağa aparmaq. Bəli, bəli. Ona görə də mən bu ideyaları, bunların kim düşünürsə, bunları həyata keçirirsə, əvvəl dövlətimizin başçısına təşəkkür edirəm, xanımı, Mehriban xanımı, ailə üzvləri, Leyla xanımı. Ki, yəni bunlar həmişə gəncləri arxasında dayanıblar, həmişə bizə dəstək olublar. Ümumiyyətlə, bizim ölkəmizdə İnkişaf dedikdə onlar gəncləri dəstəkləməklə ilk öncə bunu göstəriblər və mən sizi də təbrik edirəm. Çox gözəl bir kitab hədiyə elədiniz mənə. Yəni, həmişə sizdən çox maraqlı kitablar çıxır. Sağ olun. Sizə təşəkkür edirəm, hər kəsə təşəkkür edirəm. Sağ olun. Mən məqsədlərim, yəni, məqsədlərim, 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 məqsədlər